Diş ağrısı dünyada ən pis ağrılardan biridir. Bir çoxumuz dişimiz ağrıyanda stomatoloqa müraciət edirik, lakin son illərdə estetik gözəllik üçün də diş həkiminə müraciət edənlər az deyil. Biz də gəlmişik ki, bu işin sirlərini elə işinin peşekarından öyrənək. Muğlan Məmmədov artıq 10 illik stomatoloqdur. Uşaqlıqdan həkim olmaq istəyən müsahibimizin ən böyük dəstəkçisi anası olub. O bu illər ərzində bir çoxlarının təbəssümünü daha da gözəlləşdirib İşini də elə çətin və məsuliyyətli olduğu üçün seçir. Nurlə bəy, işinizin çətinliyi nədir? Gün ərzində 8-10 pasiyent qəbul edirik. Pasiyentlər bizim yanımıza gəldikdə ağrı, narahatçılıqla gəlir. Biz elə etməliyik ki, onların həmin, həm narahatçılıqları, həm ağrıları həll olunsun. Bu bizim işin ən çətin ən tərəfidir. Yəni hər bir pasiyentin bir həkimi var. Yəni 8-10 pasiyentin bir həkimi var. Amma biz hər bir pasiyentin öhdə psixologiyası ilə tanış olub onların həmin psixologiyasına uyğun onlara davranış yönəltməliyik. Yaxşı, çətinliklərini bildik. Bəs peşənizin müsbət tərəfləri hansılardı? Peşəmizin müsbət tərəfi mənfi tərəfindən daha çoxdur. Bu onun göstəricisidir ki, yəni həmin pasiyentlər ə otaqdan çıxanda əgər gülüşlə otaqdan çıxırsa bu özü bir müsbət tərəfdir. Yəni pasiyentdən hər birinin razı salmağımız bizim peşəmizin müsbət tərəfi hesab edilə bilmir. Dişlərə düzgün qulluq edilməsi onların sağlamlığı və gözəl görünüşü üçün əsas şərtdir. Müsahibimiz bildirir ki, sağlam, parlaq, möhkəm dişləri sahib olmaq üçün həm də üç əsas amilə diqqət etməliyik: diş məcunu, ipi və fırçası. Nurlan bəy, bir stomatoloq kimi öz dişlərinizi qorumaq üçün nə edirsiniz? E, i̇nsanlara da nə tövsiyə edirsiniz? Çox maraqlıdır. Hər bir stomatoloq kimi biz özümüz də bu işin çərçivəsində olduğumuz üçün çalışırıq ki, öz dişlərimizi daha yaxşı qorluq. Hər bir pasiyent gün ərzində 2 dəfə, səhər-axşam yeməkdən sonra 3 dəqiqədən az olmamaq şərti ilə dişlərini fırçalamaalıdır və hər bir pasiyent fırçaladıqdan sonra 15-20 dəqiqə ərzində qida qəbul etməməlidir. Bu fə pasiyentin fərdi evdə özünə qulluq şərtidir. Yəqin ki, mənim kimi bir çoxlarınız stomatoloqdan qorxursunuz, amma dişlərimizin sağlamlığı üçün 6 aydan bir həkimə müraciət etməyiniz əhəmiyyətlidir. Mən peşəkar vəziyyətə gəlmək üçün birinci dövrlərdən peşəkarlara müraciət etmişəm. Hal-hazırda da həmin məsləhətlərin nəticələrini görürəm. Bu sahəni seçən, seçmək istəyən insanlara tövsiyəm bundan ibarətdir ki, əgər həvəsləri varsa, istəkləri varsa, yəni maraq sahələrinin daxilindədirsə bu sahə. Onda gəlsinlər. Əslində bu e, nəinki stomatologiya bütün sahələrə aidddir ki, insan e, marağı olduğu sahədə özünü da, ən yüksək nöqtəyə qədər gedib çata bilər. Ürəyi istəyirsə, kiminsə məsləhətiylə bu sahəni seçməyi mən məsləhət görmürəm. Peşəkar stomatoloq həm də yaxşı psixoloq sayılır. Çünki fərqli xarakterli insanlarla çalışmaq, onların qorxularına qalib gəlməsinə köməkçi olmaq heç də asan deyil. Unutmayaq ki, dünyada ən böyük nemət sağlamlıqdır. Sağlamlığımızın, o cümlədən də dişlərimizin hər zaman qeydində qalaq.